Sosyal şəbəkələrdə görürəm ki, yazırlar ki, çatdıra bilmədim Əzizə Mustafazadənin konsertinə bilet aldım. Çünki artıq biletlər tükənib, hər kəs bu konserti gözləyirdi. Və indi Teleseherdə belə bir fürsət yaranıb ki, siz qalib olasınız və caz şahsadəsi Əzizə Mustafazadənin möhtəşəm konsertinə oktyabrın 30-unda keçiriləcək. 2 nəfərlik bilet əldə edə bilərsiniz. Və elə konsert də caz şahsadəsinin konserti olduğuna görə suallarımız da cazla bağlıdır. Ona görə də biraz diqqətlə bizi dinleyin. Yəni, biraz ağır ola bilər suallar. Və ilk sualımızı səsləndirmək istəyirəm. Bakı Beynəlxalq Caz Festivalı ilk dəfə neçənci ildə keçirilib? Bax, bir daha xatırladıram. Bakı Beynəlxalq Caz Festivalı ilk dəfə neçənci ildə keçirilib? Bu sualın cavabını bilənlər zəng eləyirlər 012-537-03-75 nömrəsinə. Daha sonra isə ikinci sualımız Vaqif Mustafazadənin yaradıcılığı ilə bağlı, fəaliyyəti ilə bağlı olacaq. Amma siz əsas birinci suala cavab verin ki, iştirakçı olasınız. Bakı Beynəlxalq Caz Festivalı ilk dəfə neçənci ildə keçirilib? Nömrələrimiz 012-537-03-75-dir.